Hayata geçirilir. Daha etraflı məlumat baş prokuror tərəfindən mətbuata verilir. Cəbiyyə olaraq qurumların sayı neçə nəfərdir? Qala qurumları sayı hal-hazırda 14 nəfərdir. 2 nəfər tam yaralı kimi bunu ayaq üstlədilər. Qurumda səhifətin burada sıxadırlar hal-hazırda. O vaxt olan əziyyət bu. Alışa alırız. Bizi nə də yüksəlir? Noyabrın 30-u saat 10:40 radələrində Dövlət Sərhəd Xidmətinin hərbi helikopteri Xızı rayonu ərazisində yerləşən Qara Heybət aviasiya poligonunda təlim uçuşları yerinə yetirərkən qəzaya uğrayıb. Dövlət Sərhəd Xidmətindən verilən məlumata görə qəza nəticəsində 14 hərbçi həlak olub. Polkovnik Cavadov Füzuli Əli İbramoğlu, Polkovnik leytenant Nəzirov Emil Nəziroğlu, Mayor Həsənov Elmir Mircəlilovlu, Mayor Əhmədov Elbrus Səmrəddin oğlu, Mayor Mayılov Emil Şahid oğlu, Mayor Məmmədov Murad Yaşar oğlu, Mayor Əliyev Emil Elman oğlu, Tip xidməti kapitanı Əhmədxanov Ceyhun Xanlar oğlu, Kapitan Bayramlı Cavid Əhliman oğlu, Kapitan Əliyev Xəyyam Əlxan oğlu, Kapitan Qaraysayev Teymur Ənvər oğlu, Leytenant Süleymanov Abdullah Telman oğlu, Baş Leytenant Nağıyev Fərid Təyyar oğlu, İşçi Nəbiyev Elçin Fikrət oğlu. Hadisə zamanı polkovnik leytenant Cəfərov Emil Məmmədoğlu və kapitan Ədilov Ramin Ramizoğlu yaralanmışlar. Qəza nəticəsində həlak olan hərbçilərimizin yaxınlarına dərin hüzünlə başsağlığı veririk. Allahdan səbir diləyirik. Prezident İlham Əliyev Dövlət Sərhəd Xidmətinin hərbi helikopterinin qəzaya uğraması nəticəsində həlak olanların ailələrinə başsağlığı ünvanlayıb başsağlığında deyilir. 2021-ci ilin noyabrın 30-unda Xızı rayonu ərazisindəki Qara Heybət aviasiya poligonunda Dövlət Sərhəd Xidmətinin hərbi helikopterinin qəzaya uğraması nəticəsində heyət üzvlərinin həlak olması xəbəri bizi son dərəcə kədərləndirdi. Bu ağır itkinin acısını sizinlə yaşayır, dərdinizi bölüşür, sizə və doğmalarınıza Mehriban xanım ilə birlikdə dərin hüzünlə başsağlığı veririk. Allah rəhmət eləsin. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti, Bakı, 30 noyabr 2021-ci il.